Sabah yanvar ayının sonunda səhər saat 8 radələrində Strasburqda Avropa Şurası önündə azərbaycanlılar böyük bir aksiya keçirməyi planlaşdırır. Aksiyanın məqsədi Avropa Şurasının diqqətinə Azərbaycanda olan siyasi məhbus problemlərinə, jurnalistlərə qarşı olan baskılara və jurnalistlərin ölkədən çıxışına qoyulan qadağalara yönəltməkdir. Salam dəyərli izləyicilər, Strasburqdayıq. Burada Avropa Şurasının önündə piket keçiririk sabah. Bununla bağlı istədim sizlərə mənə baxacaq dəyərli həmvətənlərimizə səslənim. Hansılar ki, mühacirətdə, Fransada, Strasburq ətrafında, Almaniyada məskunlaşıblar. Çox uzaqda olan dostlara, gələ bilmək istəyən, amma gələ bilməyəcəklərə heç də belə deyək, üzülməyin. Deyirəm, başqa şəhərlərdə də bu cür aksiyalar keçirəcəyik. Bilirəm ki, qatılmaq istəyən çoxdur, amma iş günü olduğundan və aksiyanın vaxtının dəyişdirilməsi ilə əlaqədar, yəni bugünkü planlaşdırılırdı keçirilsin, amma son anda AŞPA-da səs vermə, Azərbaycanda siyasi məhbuslarla bağlı səs vermə günü və vaxtı dəyişdiyi üçün 4-cü günə, 3-cü gündən 4-cü günə keçirildiyi üçün biz qərara gəldik ki, məhz 4-cü gün Avropa Şurası önündə öz etiraz aksiyamızı keçirək. Bax, bu gördüyümüz 47 üzv olan ölkənin birləşdirdiyi, o cümlədən Azərbaycanın birləşdirdiyi bu beynəlxalq qurumun əsas mərkəzi qərargahı və ofisi qarşısında sabahların biz bir qrup həm vətənlərimizlə siyasi məhbuslara azadlıq kampaniyasını keçirəcəyik. Yəni, piket olacaq, flaşmob olacaq. Burada binaya gələn səhər tezdən, yəni nəyə görə daha tez eləmək qərarına gəldik? Çünki bütün deputatlar səhər tezdən bura gəlirlər. Yəni, gördüyünüz kimi artıq bu il Avropa İnsan Haqları Konvensiyasının 70 illiyini qeyd edir Avropa Şurası. Amma Azərbaycanda hələ də insanları fikrinə görə, əqidəsinə görə, demokratik mövqeyinə görə həbsə atır. Həbsə atan da kimdir? Siz bilirsiniz ki, bu kleptokratik İlham Əliyevin rejimi. Xalqın sərvətini mənimsəyən, öz dədə malı kimi istifadə edən, saxta İslahatlar keçirib, güyəm, Azərbaycanda yeni bir inkişaf mərhələsinə qədəm qoymuş bu saxta rejim. Görürsünüzmü, bu binanın qabağında biz toplaşacağıq sabah saat 8-də, yəni yanvar ayının 30-unda 2020-ci il tarixində. Hamımızdan xahiş edirəm ki, qatılsın. Kim gələ bilirsə, xüsusən də Strasburqda yaşayan həm vətənlərimiz, soydaşlarımız, dostlarımız, çalışın ki, imkan daxilində gələsiniz. Yəni, şərt deyil ki, siz məhz saat 8-dən 9-a qədər burada olasınız. Bizim planımız budur ki, yəni, maksimum, yəni, yox, daha çox, yəni, maksimum iştirakçı ilə yox, maksimum deputatla, belə deyək, əlaqə qurmaq imkanı olsun. Ona görə də burada piketin bəyannaməsi paylanılacaq deputatlara, elektron vasitələrlə də ünvanlanacaq. Məndə hələ ki, bu qədər. Yəni, əgər siz sabahlarım bu videoya baxacaq, dostlar, gələ biləcəksinizsə, zəhmət olmasa, mənimlə Facebook vasitəsilə əlaqə saxlayın. Ya da bu videonun altından öz WhatsApp nömrəmi yazacağım şərhlər bölümündə. Sabahlarım saat 8-də, yəni ictimai nəqliyyatla da gələ bilərsiniz. Görürsünüz ki, burada ictimai nəqliyyat var. İki astanovka var düz Strasburqda. Məhz bu binanın qabağında. Bu da bizim, belə deyək, binanın əsas girişidir. Yəni, burada biz piketimizi keçirəcəyik. Bir daha hamını piketdə
yaxından iştirak eləməyə çağırıram. Sabahlarım siyasi məhbuslara azadlıq tələbini burada səsləndirəcəyik. Odur ki, dostlar, kimin imkanı olacaqsa hamı qatılsın. Yəni 10 dəqiqədə, 15 dəqiqədə bilirəm ki, bir çox adamlar Strasburqda bugün işləyirlər, siyasi mühacirlərimiz iş başındadırlar. İş də saat 9-da başlayır. 8-də gəlib, 9-un yarısında da gedib işinizi də çıxa bilərsiniz buradan piketdən. Azərbaycanda xatırladıram ki, bugün 100-dən artıq siyasi məhbus var və 100-dən artıq siyasi məhbus olan ölkəyə bugün 10 milyonluq əhaliyə 100 milyon 100 siyasi məhbusun mövcudluğu açıq-aşkar rəzalətdir, biabırçılıqdır. Məndə bu qədər dostlar. Bu günlərim burada, görürsünüz ki, hər il Avropa Şurasında dünən Gürcüstan prezidenti burada olmuşdu. Gürcüstan prezidentinə Əfqan muxtarlığı ilə bağlı sual ünvanladım. Dedim ki, siz Əfqan muxtarlığının işi ilə bağlı nə deyə bilərsiniz? Amma utanıb məndən Gürcüstan prezidenti sualıma bir neçə dəfə sual versəm də cavab vermədi. Sabah İlham Əliyevə sual verəcəyik. Odur ki, saat 8-dən 30 yan var. 8-dən 10-a qədər Avropa Şurasının qabağında görüşək. Sağ olun, hələlik.